Yağın cari ilimiz pandemiya illi xatırlıyırsınız. Sanki insana elə gəlişi dünən baş vermişdir, amma az qala artılışdırından 4 il keçəcək. Bəzən mən insanlara deyəndə ki, Seoulsta dil ilə ingilis öyrənmək üçün sizə ən azından 2 il zaman lazımdır. İnsanlar düşünür ki, 2 il, yoxsa 20 il. Yəni o qədər onlara uzaq görünür və təbii ki, çətin görünür. Lakin yoldaşlar, baxın, 2 il yox, 4 il bu qədər qısa idi. Pandemiya və 2024-cü il qapıdadır. Mən sizə demək istəyirəm ki, pandemiyadan bura qədər, onun yarısı qədər, yəni müddət olaraq götürsəmiz və cəmi 2 il işləsəniz, ingilis dilini mükəmməl şəkildə öyrənə bilərsiniz. Ola görə yoldaşlar, baxın, əgər 2022-ci ildə belə başlasaydınız, 2024-cü ilin artıq başlamasına sayıqlı günlər qalıb, artıq proqramı bitirmiş olardınız. Amma mən əminəm ki, yenə də qısa kəsə yollarla ingilis öyrənməyə çalışmısınız və yenə də məsculuqdan başqa elinizə bir şey qalmayıb. Oğurlar hələ də keç değilsin. 2024-cü ildə başlayın və 2026-cı ildə səlis, mükəmməl şəkildə ingilis dilinə sahib olun və istədiyiniz peşəkar karyeraya nail olun. Hər biriniz uğurlar. Self Study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.